Bütün dünyada olduğu kimi Azərbaycanda da yeni il bayramının özünə məxsus xüsusiyyətləri var. Bu xüsusiyyətlərdən ən gözəli insanların bir-birinə sevinç bəxş edərək maraqlı və özəl hədiyyələr almasıdır. Şəhərdəki bir çox mağazalarda müxtəlif ölçüdə, fərqli qablaşdırmada və rəngarəng dizaynda hədiyyə qutuları satışa çıxarılıb. Bu bağlamalar xüsusilə balacıları sevindirmək üçün əla vasitədir. Ən çox alınan hədiyyələr isə yeni ilin atributları olan şaxta baba və qarqız oyuncaqlarıdır. Qiymətlər uyğundur, bəli. Biz elə eləyirik ki, müştərilərimiz, gələn müştərilərimiz heç bir şeydən narazı qalmasın. Yolka aksesuarları, iqrişqalar, sonra şar, bantik, hər şey alırlar. Bəli, bəli, qoyulan qiymətində indirim edirik, alırlar. Xırda hədiyələrə üstünlüyü çox verirlər. Kuklalardır, şaxtaba kuklalardır, papaqlardır. Yəni, hədiyə qoymaq üçün qutulardır. Əslən, onlar çox üstünlüyü verilir alıcılar. Ən çox demir o ki, hər şey alırlar. Axıra yaxında hədiyələrə çox üstünlüyü var. Şaxtabadır, qarqızdır, suvenirlərdir, daha çox alır. Qiymətlərin münasib, çeşidlərin çox olması bu il bayram yarmarkalarına, həm də hədiyə mağazlarına marağı xeyli artırıb. Qızıma tac alıram. O qədər də baha deyil, 1 manatdır. Mən yeni qabı dəsti. Biz baxaq iqruşqalar da görək nə, uşağı nə xoşuna gəlir ona görə. Şaxta baba istəyirlər, yolkaları var. Şaxta baba oyuncaq istəyirlər, onu götürəcəm. Yeni il oyuncaqları almağa gəlmişik, yəni uşaqlara görə. Uşaqlar üçün hədiyə almağa gəlmişdim, yəni qiymətlər də münasibdir. Böyük maska almışam indi. Yeni ilə podarka almağa, hədiyə almağa. Deyə almışam, maşın almışam uşaq üçün. Qəşəng, xoşuna da gələcək. Yeni il hədiyəsi almaq üçün, uşaqlarımızı, evlatlarımızı sevindirməkdən ötürü. Yarmarkalar bütün bayram günlərində fəaliyyət göstərəcək. Sevdiklərini hədiyələrlə sevindirmək istəyənlər şəhərin müxtəlif mağazaları ilə yanaşıb burada üz tuta bilərlər. Nilufər Səlim, Fərid Ələkbərli, Telesəhər.